Mingəçevir şəhər xəstəxanasının təcili yardım xidmətinin qarşısındayıq. O deməli konkret olaraq problemləri var bu əməkdaşların. Onunla bağlı media qurumlarından yardım istəyirlər. Kim problemlə bağlı danışmaq istərdi? Mən Məmmədov Anar Bəhlioğlu, Mingəçevir təcili yardımın sürücüsüyəm. Nədir problem? Problem əmək haqqımızdan bağlıdır. 12 gündə əmək haqqımızda gecikmə var. Bütün kollektivində əmək haqqısını demək olar yarı-yarıya kəsiblər. Bugün bizim baş idarəni deyək, Respublika Təcil Tibbi Yardım Mərkəzinin kvalteriyası ilə danışmışıq. Bilmirəm, orada baş mühasib İradə xanımdır, yoxsa kimdir? 3-4 tane xanımla danışmışıq. Bəli. Hamısı da deyirlər ki, Mirələn müəllimə demişik, amma əmək haqqımızı verən yoxdur bizim. Və bununla son, bağlı da heç bir söz deyilmir. Son cavab nə oldu? Beləcək, verilməyəcək. Son cavab odur ki, gözləyin. Gələn ay əmək haqqıya vurarıq. Hamımızın evimizdə problem var. Nəyə görə gəlmə əmək? Kreditimiz var, hamı kreditlədir. Bu nə qədər gözləməli? Biz hər dəfə təcili yardım əzilib. Heç vaxt biz burada təcili yardımda bizim üzümüz gülməyib. Bax, şəxsən mən şəhid ailəsiyəm. Cəfər Uba Şərafət. Şəhid ailəsiyəm, xadimə işləyirəm. Hələ biz bilmirik ki, biz şəhid ailəsiyik yoxsa yox bu təcili yardımda. Biz pulumuzu vaxtında almırıq. Bugün ayın 12-sidir, mənim kreditim ayın 7-sidir. Hardan almayaq? Gel borc almayaq. Lap borc da aldıq. Kim verir? Kim kimə borc? Davamını belə olur yoxsa? Xeyr, davam belə olmuyor da. İndi birinci aydır. Və qurum dəyişəndən biz bu əziyyəti çəkir. Aydın. Başqa fikirlər söyləmək istəyənlər varmı? Bir dənə məsələ də var. Əsit və maaş kartları. Özünüzü təqdim edin, sonra zəhmət olun. Seynova Elmira. Aha, buyurun. Maaş kartlarımız verilmir. Yarısı verilib, yarısı yox. Kapital banka da gedirik, onu deyir ki, verirəm. Gəlin götürün, amma 2% bir komisyon haqqı verir. Mən maaşım nədir ki, mən 2% ora kapitala pul ödəyəm. Kartlarımızı da xahiş edirik, verəsiniz. Çox sağ ol. Zəhmət olmasın, tip bacılarınla, tip personalla da danışan olsun. Yalnız sürücü və xadimələr oldu. Cavabı olubdur ki, buxalteriyan bizə cavabı olubdur ki, gözləyəsiniz, biz araşdırırıq. Bizim bu köhnə qurumdan, hansı ki xəstəxananın nəzdində olan baş buxalteriyadan bizim tabellərimiz səhv göndərilir. Biz 126 saat işləməliyik qanundan. Bunlar təzə qurum bizə deyir ki, 137 saat işləməlisiniz. 11 saatınız kəsilir, amma 11 saat deyil. 812 manat aklatdır. Şəxsən mənim prezident tərəfindən 400 manatlıq imtiyazım var. 200 manat da qurum tərəfindəndir. 600 manata kimi vergi tutulmur. Mənim büyünlərim aldığım əmək haqqı 847 manatdır. Mənim 21 saat bayramım var Ohana. Mən işlədiyim gecə smenlər var Ohana. Təhmən də öləmək hər kəs seyirlədi. Burada bizdə sürücü var ki, 200 manat əmək haqqı alıbdır. Baxan yoxdur şikayət. İlk dəfədir ki, bu hadisə baş verir. Yəni, i̇lk dəfədir ki, bu qurum bizə əmək haqqı verir. Onu da bu vəziyyətdə verir. Bu qurum fəaliyyətə başlayandan 9 dənə maşın yarınasaz fəaliyyətdə idi. Büyünlərim 3 dənə maşın işləyir. Onlar da yenə yarın asaz vəziyyətdədir. Nə bir rəhbərlik gəlir, nə bir kimsə gəlir. Qarajdan bir nəfər şəxs gəldi, mexanik kimi təqdim olunmuşdur. İclas edib şəxsə mən ora dəvət olunmamışam. Aydındır. Çox sağ olun. Tip personalına danışmaq istəyən var mı? Uşaq evi kimi danışırım. Tip personalına. Buyurun. Ülviyyə Abdullayeva, təcili yardımın tip bacısı. Yəni, vəziyyət işçilərimizin dediyi kimi çox yaxşı deyil vəziyyətimiz. Kartımızı da verməyiblər, maaş da gecikibdir bugünkü günə qədər. Vurulan maaşlar azdır. Vurulan işçilərimizin maaşları da çox az. Ambulanslar pis vəziyyətdə. Bir maşın qristi işləyir, burada iki maşınla yola vermək olmur. Aynası yox, qapısı yox, qırıq, vızıqda oluruq. O gün şəxsən mən özüm vızıqda oldum. Vızıq gəldi, başqa vızıq. Ora ambulans olmadı getməyə. Bizi vızıq yerində qoydular, getdilər adilə doktorla. Biz piyada gəldik həmin stansiyaya, qristə, təcili yardımda. Yaxşı şəraitdə işləmirik. Nə qədər sizin bu təcili yardım xidmətində əməkdaş var? Yəni sıravili, həkimli, tibb bacılı, xadiməli, sürücülü. Nə qədər əməkdaş çalışır? Əməkdaş nə qədər çalışır? Nə qədər insan, bax bu qaldırdığınız problem, yəni bilmək istərdim ki, nə qədər insan bu problemdən əziyyət çəkir hazırda. Bir sözlə təcili yardım, həmişə əzilib. Həmişə başını yumruqlayıb. Bunu niyə demirik? Göründüyü kimi təcili yardım xidməti əməkdaşları sıravi heyətdən tutmuş, məsul həkimlərə kimi eyni oxşar problemi yaşayır.
mənə yaratmazlıqdan giləylənir insanlar və xüsusilə də bəli, yeni qurumun tabeliyinə daxil olduqdan sonra xidmətin əməkdaşları onlar üçün öyrəncəli olduqları əmək haqqını ala bilmirlər, problemlər ortaya çıxıb.